Bugün xəbər portalları içərisində 1 milyona yaxın oxucu kütləsi olan Azxəbər.com-un 12 yaşı tamam olur. Gəlmişik dostlarımızı təbrik etməyə. Kiminonuncu il aprelin 13-də gənc jurnalistlər Hacıbəy Heydərli və Əfsələddin Ağalarovun təşəbbüsü ilə yaradılan portalda gündəlik müxtəlif sahələri əhatə edən 100-ə yaxın xəbər, müsahibə, reportaj, köşə yazıları yayımlanır. Biz ilk dəfə Azərbaycan dilli xəbər portalları arasında iki tələbə jurnalistin təsis elədiyi bir portal olaraq fəaliyyətə başladıq və bu əslində bir həm də Azərbaycan gənc jurnalistlərinin startap layihəsi kimi qiymətləndirilə bilər. Və taliyə ilə gətirdi ki, artıq bizim bugün 12 yaşımız tamam olur və bugün artıq biz 1 milyona yaxın izləyicini, 1 milyona yaxın sosial şəbəkə izləyicisini və gündəlik 50 mindən çox xəbər oxucusunu öz ətrafımızda birləşdirə bilirik. Və bugün bizim artıq gənclərdən ibarət, peşəkar jurnalistlərdən ibarət böyük bir kollektivimiz var. Hazırda kollektivimizdə çalışanların mütləq əksəriyyəti demək olar ki, hamısı gənclərdir və biz özümüz də jurnalistika fakültəsinin tələbələri və məzunları olduğumuza görə hazırda kollektivimiz bizdə çalışan jurnalistlərin, müxbirlərin 90-95% məhz jurnalistikanın tələbələridir. Səhv eləmirəmsə, bugün həm də sizin doğum gününüzdür. Bəli, bəli, düzdür. Təbrik edirik bu münasibətlə. Siz necə hisslərdir doğum gününüzü məhz bu cür kollektivdə keçirmək? Yəni, həqiqətən də çox belə qarışıq hisslərdir bunlar. Artıq 12 ildir ki, mən həm də doğum günümü, Azxəbərin doğum günümü və mən deyə bilərəm ki, artıq bu 12 ildir ki, Azxəbər daha ön planda qeyd olunur və bu məsələni çox sevindirir ki, bizim yaratdığımız bir resurs, yaratdığımız bir xəbər saytı daha ön plana çıxır. Daim tərəfsizlik və dövlətçilik prinsiplərindən çıxış edən Azxəbər.com intellektual gənclərlə əməkdaşlıq edir. Nə arzulayırsınız Azxəbər.com-a? Azxəbər.com-a növbəti illərdə daha böyük uğurlar arzulayıram. İnşallah bu oxucuların kütləsi 2 dəfə, 3 dəfə bundan artıq olsun. Azxəbər fərqli xəbərin ünvanı olduğu kimi fərqli insanların da ünvanıdır. Bugün bizim 12 yaşımız olur. 12 yaşımızda özümüzə uğurlar arzu edirəm. İnşallah gələcək xəbərlərimiz daha çox oxunaqlı, daha çox kütləyə xitab edən olsun. Bura isə Azxəbər.com-un çəkiliş otağıdır. Gündəlik sosial şəbəkələr üçün videolar, müsahibələr məhz bu otaqda çəkilir. Salam əziz Azxəbər izləyiciləri. Bugün Azxəbər.com informasiya portalının 12 yaşı tamam olur. Ümid edirəm daha uzun illər bu kollektivdə işləyərəm və Azxəbər saytı uzun illər davamlı olar. Qeyd edək ki, Azxəbər.com sosial şəbəkələrdə ən çox izlənilən xəbər portallarındandır. Biz də Baku TV olaraq bir daha həmkarlarımızı, Azxəbər.com-un kollektivini ürəkdən təbrik edir, onlara möhkəm can sağlığı, işlərində böyük uğur və nailiyyətlər arzulayırıq.